Ötən ilin sonlarında Elm və Təhsil Nazirliyi ilə Böyük Britaniyanın nüfuzlu Cambridge Universiteti Press nəşriyyatı arasında əldə edilən razılaşma Azərbaycan alimləri üçün beynəlxalq elmi nəşrlərə çıxış baxımından yeni imkanlar yaradıb. Razılaşmaya əsasən ölkənin elmi və ali təhsil müəssisələrində çalışan tədqiqatçılar Open Access jurnallarda məqalələrini ödənişsiz dərc etdirmə imkanı qazanıblar. Bu çərçivədə alimlər növbəti 3 il ərzində nəşriyyatın yüzlərlə yüksək impact faktorlu jurnalında məqalələrini limitsiz sayda dərc etdirə bilərlər. Adətən minlərlə manat təşkil edən məqalə nəşri xərcləri isə müqavilə çərçivəsində qarşılanır. Artıq bu imkandan yararlanan alimlər də var. Bakı Mühəndisliyi Universitetinin müəllimi Sevda Hüseynova və Xəzər Universitetinin fakültə dekanı Engin Karadağ məqalələrini Cambridge University Press tərəfindən nəşr edilən açıq əlyeterli beynəlxalq elmi jurnallarda dərc etdiriblər. Elmi tədqiqat işim Cambridge Core bazasına daxil olan Cambridge University Press tərəfindən nəşr olunan Iranian Studies Q1 kvartilli jurnalda nəşr olunmuşdur. Open Access-də nəşr etmə fürsətinin yaradılması bizim tədqiqatlarımızın qlobal diskursa inteqrasiyasını sürətləndirir. Həm qərb, həm qeyri-qərb akademik mühitində tədqiqatlarımızın asanlıqla əldə olunmasını artırır və bu da bizim stat indeksimizin artırılmasına bilavasitə təsir göstərir. Mütəxəssislərin fikrincə isə bu təşəbbüs Azərbaycan alimlərinin qlobal elmi məkana inteqrasiyasına, beynəlxalq əməkdaşlıqların genişlənməsinə və ölkənin elmi nüfusunun artmasına mühüm töhfə verir. Birinci növbədə alimlərimizin tədqiqatçılarının ən çox şikayətləndiyi ödəniş bariyerini burada aşmış oluruq. İkinci növbədə bu müqavilə transformativ müqavilədir. Burada həm məqalə nəşri, həm də ki, bu 422 jurnaldan daimi olaraq istifadə hüququ verir. Üçüncü növbədə bu müqavilə Open Access formatında çap olunan jurnalları əhatə edir. Open Access jurnallarda çap olunmuş məqalələr klassik qapalı jurnallara nisbətən 6 dəfəyə qədər daha çox görüntü və istinad əldə etməsinə kömək olur müəlliflərin. Və əlavə olaraq da bildirə bilərəm ki, müqavilənin yaxşı tərəfi ondan ibarətdir ki, hazırda 140 müəssisə bu imkandan faydalana bilir, amma gələcəkdə növbəti 3 il ərzində əlavə müəssisələri də siyahıya daxil edə bilərik. Bütün universitetlər, institutlar, dövlət qurumları, arxivlər, muzeylər bu imkandan istifadə edə bilərlər. Bu müqavilə ilə biz eyni zamanda alimlərimizin kollaborativ məqalə yazımlarına da dəstək göstərə bilirik. Çünki müqavilənin şərtlərinə görə əsas yalnız məqaləni təqdim edən korrespondent müəllif Azərbaycan olmağı, Azərbaycan elmi və ali təhsil müəssisələrinin olması tələb olunur. Qeyd edək ki, sözgedən razılaşma ölkədə transformativ Read and Publish modeli əsasında bağlanan ilk müqavilədir və alimlərin nüfuzlu elmi bazalarda daha fəal təmsil olunmasına şərait yaradır.